Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugünkü videoda mən future perfect, gələcək bitmiş zamandan danışacağam. Vaxt itirməyə başlayıq o zaman. Strukturu bütün perfectlərdə olduğu kimi have istifadə edirik. Have-i dəyişdirir digər zaman formalarında. Gələcəkdə isə will-dən sonra have qoyuruq. Üstəgər fiilin üçüncü forması. Burada təsdiq formasında nümunələr görürsünüz. Digər hissədə isə inkar formada nümunələr görürsünüz. Baxaq, I'll have cooked dinner. You'll have cooked dinner. Tərcüməsini indi vermirəm, sonra mənalarını izah edərkən verəcəm. Sadəcə burada quruluşunu görməyiniz üçün. She'll have cooked dinner. He'll have cooked dinner. We'll have cooked dinner. They'll have cooked dinner. İnkarda, will notun inkarı, won't. I won't have cooked dinner. You won't have cooked dinner. She won't have cooked dinner. He won't have cooked dinner. We won't have cooked dinner. They won't have cooked dinner. Bu formada təsdiq ve inkarda. Sual formasını will-i cümle önüne getirecek, ele verecek. Will I have finished writing this book? Will you have studied all the English verb tenses? Burada dostlar bir şeyi qeyd eləmək istəyirəm. Bu qaydalı feillərin və qaydasız feillərin birisi ki, üçüncü formasını istifadə edir. Onların tələffüzlərini düzgün formada öyrənməyə çalışın. Məsələn, finished deyil, finished, finished. Graduated, did bu formada. Will he have got married? Burada çaşdırmayın bu hissəni. Bizim feilimiz burada get married feilidir. Ona görə get'in üçüncü formasını qoymuşuq. Married isə burada sifət kimidir. Evli. Diqqət edin növbəti cümləyidir. Will it have got colder? Got get. Get feilinin keçmişidir. Burada da sifət istifadə eləmişik. Yəni bu hissəsi çaşdırmasın. Will we have met your boyfriend? Will they have left their jobs? Sual forması. Və WH questions, WH sual formaları digər formalarda olduğu kimi onları köməkçi fiildən önə qoyuruq. Məsələn, when will I have finished writing this book? Why will you have studied all the English verb tenses by tomorrow? When will she have been here 3 weeks? Və s. Ekranın şəklini çəkə bilərsiniz. Hamısını axıra kimi oxumayacağım. Davam eləyək. İstifadəsi. Dostlar, nə üçün istifadə edirik? Present perfect. Perfect bir bitmiş zamandır və bir hərəkətə müəyyən müddətə qədər bitmiş olduğunu göstərir. Burada da ən çox istifadə olunan söz ifadə by. Məsələn, I will have finished my homework by 11:30. Mən 11:30-a qədər ev tapşırığımı bitirmiş olacağım. Bitirəcəm deyil. Bitirmiş olacağım. Artı 11:30'a kimi. Digər nümunə, hurry up. By the time we get to the cinema, the film will already have started. By the time, kimi qədər, zamana qədər, biz kinoteatra çatana qədər film artıq başlamış olacaq. Burada digər perfect zamanlarda olduğu kimi already, yet. Bu kimi sözlərdən istifadə edə bilərsiniz. Already və yet. Burada artıq. Biz ora çatana qədər film artıq başlamış olacaq. By sözünə diqqət edin burada da. Digər nümunə. Dad will come home at 3 p.m. Ata saat 3-ə kimi evə 3-də gələcək. I will have gone to sleep by then. Mən ona kimi yatmağa getmiş olacağım. Burada diqqət eləsiniz, by then, ona kimi, o vaxta kimi. Əgər ki cümlə verilirsə, ikinci hissəsində adətən by then istifadə olunur. The lesson start in September and I will have read all these books by then. Dərslər sentyabrda başlayır və mən ona kimi, by then, ona kimi, o zamana kimi bütün bu kitabları oxumuş olacağım. Bir daha qeyd edeyim. Present perfect neyi göstərir? Əslində asan zaman formasıdır. Gələcəkdə müəyyən vaxta kimi
falan işi etmiş olacağım, bitirmiş olacağım. Bu meallarda istifade olunur. Dostlar, bugünü bu kadar. Testler ve çalışmalar iyileştireceğim cevap bölümesine. Ümit ederim ki faydalı bir video oldu sizin için. Nöbet videolarda görüşene dek. Helalik.